Edə bildikləri məhdud, zehni isə geniş. Növbəti sujetimizin qəhrəmanını belə təqdim edə bilərik. Mehriban Nadirova fiziki məhdudiyyətlidir. Həyatı əlil arabasında keçir. Bəlkə çox fəaliyyətdən məhrumdur, amma bu ona həyatı xoşbəxt yaşamağa mane olmur. Çünki fiziki əngəl onun zəkasına və qəlbinə heç vaxt yol tapmayıb. Mehriban Nadirova toxuculuqla məşğuldur. Xüsusilə uşaqlar üçün hazırladığı oyuncaqlar onu xoşbəxt edir. Gəlin, sevgisi ilə bütün əngəlləri yox edən bu xanımı yaxından tanıyaq. Milçə, milçə, çörək ağacı. Bunu çörək ağacı demək olar. Bu əsr nə ifadə edir? Həyatımın bir mənası. Həyatımın rəngarəngliyi. Mehriban Nadirova ağır skalyoz xəstəsi kimi dünyaya gəlib. Birinci dərəcəli əlilliyi var. Anası və atası yaxın qohum olduğu üçün özü və qardaşı bu xəstəliklə doğulub. Uşaqlıqdan anamın sayəsində toxumağı bacarırdım. Yüngül, yəni ki, uşaqlar üçün papaq, şərf evdə öz qardaşlarım üçün toxuyurdum. Sonradan bir haradasa 12-13 il olar, yaxşı rəfiqələr qazandım özümə internet vasitəsilə. Onlar mənə məsləhət gördülər ki, onda kompüterim yox idi, internet yox idi, ancaq megabaytla işləyirdik. İnternet çək, YouTube-dan öyrən. Mən də onların sözü ilə elə başladım internet üzərindən öyrənməyə. Yavaş-yavaş, 12-13 ildir ki, bu oyuncaqları uşaqlar üçün hazırlayıram. Ki, misal üçün, bütün oyuncaqlarımın üstündə vizit kartlarım var. Alıb aparırlar, evdə uşaq onu ilə yatır, onu ilə uzanır, onu ilə oynayır. Hətta o kadrları çəkib mənə atanda insan çox xoşbaxt olur. Gözəl hissdir. Öz dili ilə desək, bomboz həyatına əlvan saplarla, milçəsi ilə rəng qatıb Mehriban xanım. Toxuduğu cizgi film qəhrəmanları artıq onun həyatının da əsas obrazına çevrilib. Məhz bu kiçik, sevimli qəhrəmanlar sayəsində özünü məhbus etdiyi dörd divar arxasından çıxmağı, insanlardan qorxmamağı öyrənib. Mən 43-44 il kompleks edib evdən çıxmamışam. İctimaiyyət arasında çıxmamışam, ancaq evdə oturmuşam. İctimai qınaq dost nə deyər, qonşu nə deyər, qıraqdan baxan. İndi biz qəbul olunuruz. 1-2-3 il bundan qabaq, misal üçün, mən ictimai nəqliyyatlə çıxanda hamı dörd gözlə baxırdı. Əlil gəlir, kaleskadakı gəlir, ayana ona bax, ay qızım ona bax. Bu sözlər çox idi. Amma indi rahat çıxıram. Bilmirəm, özüm alışmışam o sözləri eşitmirəm, yoxsa ictimaiyyət qəbul edir. Sərgidən çıxırsan, taksi gözləyirsən, dayanmasan, beşlərin də yanında. Keçir cibini axtarır və ya sunqasını axtarır, gətirir 20 qəpik, 30 qəpik uzadır və yaxud 1 manat uzadır. İstəməyəndə də deyir, yox, mən yaxşı niyyətlə verdim. Bax, ən çox bizləri incidən odur, bizi dilənçi gözündən görmələri. Mehriban Nadirova fiziki məhdudiyyətli şəxslər üçün təşkil olunan sərgilərdə həm toxuduğu əl işlərini satışa çıxarır, həm də yeni insanlarla tanış olur. Maraqlı layihələrdə iştirak edir. Sərgilərə çıxandan sonra iş təklifi aldım, bir çox layihələrə qatıldım. 2 il Sosial Müdafiə Fondu ilə BMT-nin birgə təşkilatlığı ilə İnklüziv İnçə Sənət Məktəbi vardı, fiziki məhdudiyyətli uşaqlara dərs deyirdik. Müqavilə ilə 2 il orada işlədim, orada da uğurlarım çox oldu. Mehriban xanım şəhərə yolu uzaq olduğu üçün məhsullarını evdən satmır. Yalnız sərgilərə getdikdə məhsullarını satışa çıxarır. Lakin sərgilərin pullu olması onun işini çətinləşdirir. Sərgilərin ümumiyyətlə çoxu hamı demək olar ki, ödənişlidir. Balaca bir usta olmasa 150 manat, 120 manatdır. Orada biz gedib qatıla bilmirik. Məsələn, taksi ilə gedirəm, gəldiniz, gördünüz yolum nə qədər uzaqdır. Hər dəfə 25-30 manat taksiyə verirəm. Plus da 120, 150, 100 manat stola verəndə sərf eləmir. Bax, bu yeni ildə nə qədər işim qaldı. Müsahibim komplekslərinə qalib gələrək cəmiyyət arasına çıxmağa qərar versə də, onun üçün yollardakı, küçələrdəki maniyələri aşmaq elə də asan olmur. Elə bir panus qoyublar ki, demək olar ki, 7-8 put pləkəni bax belənçiklə. İki adam güclə məni ora qaldırdı. Amma onu biraz uyğun qoysalar, biraz rahat qoysalar, hər yerdə olsa heç yerdə yox, çox yerdə yoxdur. Poliklinikaya gedirsən,
və yaxud xəstəxanaya gedirsən, gələk dayanıb gözləyirsən ki, kimsə 2-3 nəfər gəlsin, yoldan keçsin, tək gedmisənsə və yaxud bir nəfərlə getmisən, bir nəfər qaldıra bilməz axı. 2-3 adam olsun gərək ki, səni 10 pilləkan yuxarı qaldırsın. Bax, onları biraz aradan qaldırsalar o problemləri yaxşı olar bizim üçün də. İlk dəfədir ki, sizin qarşınızda kövrəlmədən danışdım, müsahibəni verdim. Belə. Xoşbəxtsizmi, Mehriban xanım? Xoşbəxtəm.